Salam hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. 41 nömrəli marşrut avtobusunun dayanacağının bir addımlığında bura asfalt küçədir. Avtobus bu hissədən keçir. Baxaq küçəsinə də 41 nömrəli avtobus bu hissədən keçir. Ev 3 otaqdan ibarətdir. Kombi aparatı bu hissədə quraşdırılıb. Həyətinə baxaq buradan. Geniş həyəti var. Bura dəhlizidir. Solda sanitar qovşağıdır. Maraqlanmaq istəyənlər səhifədə nömrə var. Əlaqə saxlaya bilərlər. Bura mətbəxidir. Evin ilkin qiyməti təyin olunub 94.000 manat. Real alıcı olsa qiymətdə endirim olacaq. Bura yataq otağının biri, ikinci yataq otağı. Bura isə qonaq otağıdır. Kanalımıza abunə olmağı unutmayın. Sağ olun, bu qədər.